Salam hər kəsə. Bugünkü mövzumuz fiziki və kimyəvi hadisələr və kimyəvi tənişlər bölməsi olacaq. Dərsə başlamadan öncə konspektlərimizi və testlərimizi əldə etmək üçün şərhlərdə qeyd olunan Telegram səhifəmizə baxa bilərsiniz. Ətraflı məlumat üçün şərhlərdə eyni şəkildə qeyd edilən nömrə, Instagram və ya TikTok hesablarımızla əlaqə saxlaya bilərsiniz. Başlayaq. Deməli, birinci sualdan. Hansı halda kimyəvi hadisə baş verir? Maye havadan oksigen alındıqda. Alınma sözünün olmasına baxmayaraq, maye havadan oksigeni aldığımız zaman biz fiziki hadisəni reallaşdırırıq. Yəni biz fiziki şəkildə maye havadan oksigeni distilmə yolu ilə, fraksiyalı distilmə yolu ilə əldə etmiş oluruq. Yəni burada A doğru cavab deyil. Su buxarlandıqda yalnız onun aqreqat halı dəyişir. Buz əridikdə və su donduqda da həmçinin. Amma suyun elektrolizində kimyəvi hadisə baş verir. Gəlin suyun elektroliz sənliyinə baxaq. Deməli, bunu biz elektroliz edirik. Elektroliz elektrik cərəyanının təsiri ilə elektrodlarda baş verən oksidləşmə reduksiya prosesləridir. Deməli, alınır buradan 2H2 üstə gəlilsin O2. Elektroliz reaksiyası bu şəkildə gedir. Və buradan da görürük ki, hidrogen və oksigen qazları əldə etdik. Kimyəvi hadisə nəyə deyilirdi? Kimyəvi çevrilmələr baş verən hadisələrə kimyəvi hadisələr deyilir. Davam edək ikinci sual. Hansı halda kimyəvi hadisə baş verir? Deməli, buxarlanma, ərimə, süzmə, kristallaşma fiziki hadisələr idi. Fiziki hadisələr zamanı heç bir kimyəvi çevrilmə baş vermir. Maddənin yalnız fiziki xassələri dəyişir. Amma kimyəvi hadisələr zamanı kimyəvi çevrilmələr baş verir. Burada doğru cavabımız yanma olacaq. Çünki yanma reaksiyaları biz irəlidəki mövzularda işlədikcə görəcəyik ki, yanma reaksiyaları vasitəsilə biz yeni kimyəvi birləşmələr alırıq və burada kimyəvi reaksiyalar baş verir. Sonra fiziki hadisəni müəyyən etməyimizi istəyir. Oksigendən suyun alınması, hidrogendən suyun alınması, bunlar kimyəvi xassələrdir, kimyəvi hadisələrdir. Südün turşuması da həmçinin. Dəmirin paslanması da. Bu reaksiyaları yenə də irəlidəki mövzularda öyrənəcəyik. Ancaq burada suyun buxarlanması aqreqat halının dəyişilməsinə əsaslandığı üçün bu fiziki hadisədir. Daha sonra baxırıq 4-cü suala. Kimyəvi hadisəni müəyyən etməyimizi istəyir. Demək, dəmirin xırdalanması onun mexaniki şəkildə formasının dəyişilməsidir. Suyun donması, buzun əriməsi, qurğuşunun əriməsi isə sadəcə aqreqat halının dəyişilməsidir. Südün turşuması isə kimyəvi hadisədir. Daha sonra baxırıq 5-ci suala. Deyir ki, B2 mol CXHY üstə gəlsin 11 mol oksigen. Alınıb buradan 8 mol CO2 və Y mol H2O. Baxaq və təyin edək. Görürük ki, burada 8 mol CO2 var. Yəni 8 ədəd bizim karbonumuz, 16 ədəd də burada oksigenimiz var. Biz bilməliyik ki, reaksiyaya daxil olan maddələrin tərkibində nə qədər atom varsa, eyni atom növündən söhbət gedir. Məhsulda da o qədər olmalıdır. Baxırıq, burada karbon ancaq məhsulda bir dənə karbon qazının tərkibindədir. Başlanğıcda isə bir dənə baxın, bu CXHY birləşməsindədir. Deməli, onda 2 mol əgər ki biz CXHY götürmüşüksə, X bərabər olsun 4-də 4 olanda 2 mol C4 olduğu zaman 8 mol biz ondan karbon qazını ala bilərik. X-i tapdıq, deməli 4. İndi davam edək. İndi biz buradan hidrogeni təyin eləməliyik. Hidrogeni təyin eləmək üçün də gəlin birinci oksigenə baxaq. Deməli, reaksiyanın əvvəlində bizim 11 mol oksigenimiz, yəni 22 ədəd oksigen atomumuz var. Reaksiyadan sonra isə 16-sı buradadırsa, 22-dən 16-sı buradadırsa, bura neçəsi qalır? 6 dənə qalır. 6 dənə qaldısa, indi oksigen saylarımız düz gəldi. Bizə də qalır bir dənə hidrogeni tapmaq. 6 dənə H2, yəni 12 dənə hidrogen atomu buradadır. Əvvəldə də elə eləyək ki, 12 dənə olsun. Ona görə də Y ədədi deyək 6. Və onda doğru cavabımız olacaq Y bəndi. Sonra 6-da bizdən hadisələrin növünün doğruluğunu istəyir. Deməli, fiziki hadisə. Yanma fiziki hadisə deyil, oksidləşmə deyil, qızqırma deyil. Deməli, bərkimə kimyəvi hadisə deyil, sublimasiya, elektroliz, bəli, bu doğru cavabdır. Yenə də növün düzgün göstərilməsini istəyir. Demək, kondensləşmə kimyəvi hadisə deyil, distilmə deyil, bərkimə deyil.
Və indi fiziki tərəfə baxaq. Burada da qızqırma fiziki hadisədir. Cavab olacaq C. Sonra baxırıq 8-ə. 4-cü oxla göstərilən hadisənin adı mayedən bərk hala keçibdir. Bu prosesə isə donma deyilir. Daha sonra ərimə sxemini istəyir. Ərimə nədir? Ərimə maddənin bərk haldan maye hala keçməsidir. Yəni birinci bizim doğru cavabımız olacaq. Sonra kimyəvi hadisəni müəyyən etməyimizi istəyir. Şüşənin əriməsi deyil, aqreqat halı dəyişir. Metalın əriməsi də deyil, suyun buxarlanması da deyil, şəkərin suda həll olması da deyil. Cavabımız B bəndi olacaq. Sonra sublimasiya zamanı maddənin aqreqat halı demək bərkdən qaza dəyişir. Yəni maye halına keçmədən birbaşa bərkdən qaza keçmə hadisəsinə sublimasiya deyilir. Qazdan bərkə isə desublimasiya deyilir. Sonra baxaq, su buz çevrilməsi. Su maye haldadır, buz bərk haldadır. Deyir ki, bu zaman hansı proseslər baş verir? Aha, demək tərkib dəyişirmi? Xeyr, tərkib dəyişmir. Sıxlıq azalır. Sıxlıq azalır, bəli. Yeganə sudur ki, təbiətdə. Deməli, onun bərk halda sıxlığı maye haldakı sıxlığından aşağıdır. Əgər ki, bunu yadda saxlamaq sizin üçün çətin olsa, məsələn, biz Antarktida, şimal buzlu okeanları yadımıza sala bilərik. Əgər biraz düşünsəniz, ağlınıza gələcək ki, orada axı buz parçaları suyun üstündə dayanır. Əgər onun sıxlığı çox olsaydı nə olardı? Onlar suda batardı, amma buzlar suyun üstündə dayanır və yaxud da evdə özünüzü buzlu içki hazırlamısınız. Onda elə olsaydı buzlar suyun üstündə qalmazdı, elə dibinə çökərdi, düzdür stəkanın. Amma elə olmur. Demək, buzun sıxlığı suyun sıxlığından kiçikdir. Aha, sıxlıq artır, xeyr, dedik ki, azalır. Həcm dəyişirmi? Dəyişir, bəli. Sonra su buz çevrilməsində bu dəfə də hansı proseslərin baş vermədiyini istəyir. Tərkibin dəyişməsi və sıxlığın artması yanlış cavabı idi. Sonra gəldik fiziki hadisələri müəyyən edək. Fenolun əriməsi, bəli, ərimə ümumiyyətlə fiziki hadisədir. Daha sonra nişastadan qlikozanın alınması, bu kimyəvi hadisədir. Demək, alınma sözünü gördüksə, deyirik ki, kimyəvidir. Ancaq deməli 3 dənə istisnamız var. Deməli, havadan oksigenin alınması, sonra havadan yenə azotun alınması. Bir də kartofdan nişastanın alınması. Demək, bunlar kimyəvi deyil. Bunlar fiziki hadisələrdir. Aha, nişastadan qlikozanın alınması kimyəvi oldu. Kartofdan nişastanın alınması da fiziki oldu. Cavabımız C. Sonra gəldik, deməli 15-ci suala. Fiziki hadisələri müəyyən edin. Şəkərin doymuş məhluldan kristallaşıb ayrılması, bəli, bu fiziki hadisədir. Glikozanın spirtə qızqırması xeyr, neftdən mazotun alınması da yenə də deməli fiziki hadisədir. Bu qızdırılma yolu ilə alınır böyük kolonlarda. Daha sonra gəldik 16-ya. Deyir ki, hava, oksigen, su buxarı hansı mərhələdə fiziki hadisə baş verir? Aha. Havadan oksigenin alınması dedik ki, fiziki hadisədir. Daha sonra oksigendən suyun alınması kimyəvi hadisə olacaq. Sudan da su buxarının alınması necə olur? Su maye haldadır, su buxarı qaz halındadır. Demək, biz onu sadəcə qızdıraraq, yəni fiziki hadisə baş verdirərək əldə edə bilərik. Burada cavab olacaq C. Sonra 17. Kimyəvi hadisə baş verir. Havadan oksigenin alınması deyil, sudan buzun alınması da deyil, oksigenlə suyun alınması yalnız 2. Sonra baxaq, hansı reaksiya sxemində bərk kütlənin zamanla asılı olaraq dəyişilməsi verilmiş qrafikə uyğundur. Baxın, bərk kütlə zamandan asılı olaraq artıbdır. Aha, bizə də artan variant lazımdır. Baxın, deməli, A bəndində qaz ayrılıbdır. Əgər ki, qaz ayrılırsa neynir? Ağzı açıqdırsa havaya uçur. Onda bunun kütləsi azalardı. Demək, bu yanlış variantdır. Sonra bərkdir, sonra olub maye. Bu da bizə uyğun variant deyil. C bəndi qaz bərk, alınıbdır qaz. Bunun demək, hamısı havaya uçmalıydı. Sonra burada da alınıb qaz. Bu da uyğun variant deyil. Amma Y bəndi uyğun variantdır. Bərklə qaz reaksiyaya daxil olub, alınıb qaz. Demək, bunun kütləsi zaman keçdikcə artıbdır. İndi isə baxaq 19-a. 19-da da bu dəfə azalanı istəyir. Baxın, deməli, kütləsi müəyyən qədər azalıbdır. Tam azalmayıb. Aha,
Demək 19-da olacaq burada cavab C bəndi. Bərk imiş, müəyyən qədər qaz alınıbdı. Qaz da uçucu olduğuna görə neyniyib? Buxarlanıb və ona görə də kütləsi müəyyən qədər azalıbdı. Amma B bəndini biz götürə bilməzdik. Çünki ikisi də qaz halındadır. A da B də qaz halındadır və ona görə də hər ikisi də uçardı. Hər ikisi uçsaydı da kütlə baxın sıfıra enərdi. Amma burada elə deyil. Cavabımız burada C bəndidir. Sonra laboratoriyada X, Y və Z maddələrinin analizindən aşağıdakı nəticələr hasil olunur. X-in tərkibi N2, O2 və CO2 qazlarından təşkil olunubdur. Y-in tərkibində kakao, yağ və karbohidrat var. Z maddəsi isə oksigen molekullarından ibarətdir. Aha, demək, nə deyir burada? X deyir ki, müxtəlif cinsli qarışıqdır. Xeyr, N2, O2 və CO2 qazlarından təşkil olunubdur. Bunlar müxtəlif cinsli qarışıq deyil. Bunlar olacaq burada eyni cinsli qarışıq. Bizdən doğru olanlar istəyirdi də, bu deyil. Deməli, deyir ki, Y saf maddədir. Kakao, yağ, karbohidrat. Xeyr, baxın bir neçə dənə fərqli maddələri qarışdırıbdır. Bu necə saf maddə ola bilər? O qarışıqdır. Sonra deyir ki, Z bəsit maddədir. Bəli, yalnız oksigen molekullarından ibarət olduğuna görə o bəsit maddədir. Cavabımız burada A bəndi olacaq. Daha sonra qrafiklər açıq qabda aparılan reaksiyalarda qabda olan maddə kütləsinin zamandan asılılığını ifadə edir. Qrafiklərin reaksiyalarla uyğunluğunu müəyyən etməyimizi istəyir. Aha, zaman keçdikcə bizim maddəmizin kütləsi dəyişilməyibdir. Burada isə tamamilə sıfıra enibdir. Aha, baxaq. Deməli, əgər ki kütləmiz dəyişilməyibsə, baxaq, bərk alınıbdır buradan qaz. Bayaq dedik axı, əgər ikisi də qazdırsa, hamısı havaya uçacaq və kütlə sıfıra enəcək. Deməli, ikinciyə uyğun gəlir 1. Sonra, deməli, bərkdir, bərk alınıb, bir də qaz alınıbdır. Bunun hamısı aşağı düşmür. Yəni, kütlənin hamısı sıfıra enmir. Yarıya qədər olmalıydı. Baxın, haradasa qrafik bu cür olmalıydı. Amma burada elə bir qrafik olmadığına görə biz bunu götürmürük. Yəni, 2 olan variantlar uyğun gəlmir. Sonra, üçüncüdə isə bərklə bərk reaksiya daxil olunub və yenə də bərk alınıbdır. Yəni, kütləmiz nə azalıbdır, nə də artıbdır. Demək, bizim burada doğru cavabımız, deməli, üçüncü gedəcək birinciyə, birinci də gedəcək ikinciyə, A bəndi. Sonra, burada isə, deməli, kütlə burada artıbdır, burada da müəyyən qədər azalıbdır. Aha, demək, burada cavabımız olacaq yenə də B bəndi. Çünki, baxın, kütləsi zaman keçdikcə artıb. Bərklə qaz reaksiyaya girib, bərk alınıbdır. Demək, buna gedəcək üçüncü, birinciyə. Daha sonra ikinci isə, baxın, qazla qaz olsaydı, bayaq nə dedik? Sıfıra enirdi. Demək, birinci səhv variantdır. Bu nəsə gedəcək ikinci. Sonra baxaq 23-ə. Kimyəvi hadisəni təyin etməyimizi istəyir. Suyun donması fizikidir. Hidrogenin yanması kimyəvidir. Yodun sublimasiyası fizikidir. Dəmirin paslanması kimyəvidir. Sonra, burada isə doğru olmayan variantlar istəyir. 1-lə 3 doğru olmayan variantlardır. Daha sonra hansı proseslərdə maddələrin kimyəvi tərkibi dəyişir? Kimyəvi tərkibin getməsi ilə baş verən hadisələri kimyəvi hadisə deyirdik onsuz da. Deməli, sublimasiya ilə distiləni biz öyrəndik ki, onlar fiziki hadisələrdir. Amma cracking-lə oksidləşmə isə kimyəvi hadisələrdir. Burada isə kimyəvi tərkibi dəyişmir deyir. Onda 3-lə 4-ü götürə bilərik. Baxaq 27-yə. Azərilite Azərbaycana aid Azəri və Çıraq neft yataqlarından hasil edilən neftin ticarət markasıdır. Tərkibində kükürdün kütlə payı maksimum 0,14% ola bilər və bir sıra digər mühüm göstəricilərə malik olduğuna görə bu neft markası dünya bazarında yüksək keyfiyyətli xammal hesab edilir. Bəli, bu bizim təbii sərvətimiz olan neft haqqında məlumat idi. İndi isə bizdən nə soruşur? Deyir ki, eyni cinsli qarışıqdır. Azərilite, yəni neftimiz, bəli, eyni cinsli qarışıqdır. Bunu düz deyir.
20 ton bu neftin tərkibində maksimum 28 kiloqram kükürt olur. Bizə dedi ki, maksimum 0,14% ola bilər. Və əgər ki, bizə də 20 ton veribsə, 20, biz də bilirik ki, 1 tonumuz neçə kiloqramdır? 1 tonumuz 1000 kiloqramdır. Aha, arxasına da qəşəng bir dənə minlərimi əlavə edirəm və buradan da tapıram ki, cavabım 28 kiloqramdır. Bəli, ikinci də doğru variantdır. Sabit qaynama temperaturuna malikdir? Xeyr. Qarışıqlar sabit qaynama temperaturuna malik deyil. Bu yanlışdır. Sonra gəldim 28-ə. Trinitrogliserin yüksək partlayıcı təsirə malik maddədir. Bəli. Biz bunu irəlidə karbohidratlar mövzusunda da bu trinitrogliserinin alınmasını öyrənəcəyik. Deməli, zərbənin təsirindən partladığına görə silah istehsalında tətbiq olunur. Partlaması nəticəsində əmələ gələn qazların hər biri havanın tərkibində var. Havanın tərkibində hansı qazlar var? N2, daha sonra O2, CO2 var. Daha sonra havada su buxarı var. İndi görək hansını nəzərdə tutur. Deyir ki, partlamasından alınan qazların qarışığı homogendir. Bəli, əgər havanın tərkibində bu qazlar varsa və havada onlar homogendirsə, demək, trinitrogliserinin yanmasından, partlamasından alınan maddələrdə eyni cinsdə olacaq. Bəli, düz deyir bunu. Sonra trinitrogliserin sabit ərimə temperaturuna malikdir. Bəli, dedik ki, formulu olan bütün birləşmələr saf maddələrdir və bütün saf maddələrin də sabit ərimə temperaturu var. Trinitrogliserin qarışıqdır? Xeyr, bunu səhv deyir. Daha sonra gəldik 29-a. Bizdən doğru olan variantları istəyir. Dəmirin paslanması fizikidir deyir. Xeyr, yalan deyir. Şəkərin əriməsi fizikidir. Bəli. Daha sonra benzinin yanması kimyəvidir. Bəli. Şüşənin əriməsi kimyəvidir. Xeyr, südün turşuması kimyəvidir? Bəli. Daha sonra 30 bizdən yenə doğru olmayan variantlar istəyir. Dəmirin paslanması, bir də metalın əriməsi, deməli kimyəvi, birinə kimyəvi, birinə fiziki yazıb, amma tərsinə olmalıydı. Bunlar yanlış variantlardır. Sonra gəldik 31-ə. Aha, deməli, Naxçıvan duzu tərkibində 84 mineralı birləşdirən ən faydalı məhsullardan biri hesab olunur. 1927-ci ildən Naxçıvanda dağ yatağından duz çıxarılmağa başlanılıbdır. Bu yataqdan çıxarılan təbii duzun tərkibində 95% natrium xlor, 5% isə həll olmayan quru qalıq olur. Aha, neçə ton Naxçıvan duzu artıq miqdar suda həll edilən zaman 250 kiloqram həll olmayan hissə qalır. Aha, bizə deyir ki, həll olmayan hissəmiz 5%-dir. Deyir ki, elə tonda, elə kütlədə duz götürək ki, biz oradan 250 kiloqram, deməli, həll olmayan qalıq hissə tapaq. Aha, demək 5%-imiz 250-dirsə, 100%-imiz də x-ə bərabərdir. Aha, və bizdən də cavabı nə ilə istəyir? Tonla istəyir. Və biz də bunu həll etdiyimiz zaman, gəlin ixtisar aparaq 20, bu da eləyəcək 5000. 5000 kiloqramımız da neçə tondur? 5 tondur. Cavabımız 5. Aha, sonra bir də qaldı, deməli, qızıl məlumatları ilə bağlı sual. Qızıl məlumatlarının əyarı onların tərkibindəki saf qızılın faizini göstərir və karatla ölçülür. Saf qızıl 24 karat olaraq adlandırılır və bu qızılın 100% saf olduğunu göstərir. Deməli, 24 karat 100% qızıldan təşkil olunubdur. 12 karat əyarlı qızıl məmulatlarının isə 50% saf qızıl, 50% isə digər materiallardan ibarətdir. Aha, 12 karatımız isə 50%-dir, yaxşı. Bizdən nə istəyir? Bizə deyir ki, 18 karat əyarlı 20 qram qızıl zinət əşyasının tərkibində neçə qram saf qızıl var, onu tapmağımızı istəyir. Aha, deməli 12 karatda 50%-dirsə, 24 karatda da 100%-dirsə, fərqi yoxdur. İkisindən birini istifadə edərək 18 karatda neçə faiz qızıl olduğunu tapa bilərəm. Aha, bunu tənasüblə həll edəndə tapacağam ki, x-imiz 75% imiş. Yəni 18 karatda 75% saf qızıl var. Və mənə də 20 qram qızıl zinət əşyası deyir. Yəni mən 20-nin nəyini tapmalıyım? 75%-ni. Və buradan da alacağım ki, cavabı 15 qram. Deməli, bizim saf qızılımız var imiş.